Salam əziz babalar, başçılar, əsgərləri, hər birinizi Xaçmazdan salamlayırıq. Burada bir gözəl qardaşın yerində gözəl bir bağ salınır. Gizella 6 üzərində, kök 6 üzərindədir. 4-ün 2 əkim sıxımı ilə gördüyünüz kimi. Bu qələmlər İtaliyadan gəlib. İnşallah ki, gələcək günlərdə də moment düşdükcə, yəni ki, yayda olsun, 2 ildən sonra olsun, çəkilişlər eləyib göstərəcək. İndi burada qardaşlar son qələmlərə əkir, sağ olsun, hələ bizi gözləmişlər. Gələrsən, gəl bu ilə rəhmət sənə zəhmət. Gördüyünüz kimi, Gizella 6, kök 6-sıdır. Aha, tutun. Hər hansı bir kübrədən istifadə eləmədiniz də? Xeyr, torpaq analizinə uyğun olaraq, yəni ehtiyac olmadı. Hər analizdən tərkibi torpaq zəngin olduğuna görə ehtiyac olmadı. Çox gözəl, çox gözəl. Amma damlama üsulu ilə vaxtı başlayanda, damlama üsulu başlayanda onu müəyyən gübrələrdən istifadə olunur. Bəli. Bunların belə təxminən bizə gəliş qiyməti neçə oldu? Yəni yol daşınması filan hamı bir yerdə. Ümumiyyətlə bunların İtaliyada, sırf İtaliyadan gəldiyi üçün bunlar biraz baha başa gəldi. Yəni o Türkiyədən gəlməyinə baxmayaraq. Aha. Amma bizdə hardasa 14-15 manata gəlib çıxır bunlar. Mənim o şirkətlə bir başqa bir əlaqəm var. Mənə biraz ucuz oldu. Aha. Amma 14-15-16 manata kimi gəlib çıxır bu gün. İtaliyadan gələn Gizella 6 kök 6-sında. Bəli, bəli. Çox iyi. Biz hələ sizdən o vaxtı danışırdıq. Amma ki biraz gecikmə oldu. Belə bir ki bir 10-15 gün gecikmə oldu. O da yolla əlaqədar olaraq. Aha, çünki bəli. Həm qış biz də uzun gec başladı. Çünki dekabr ayının axırına kimi 18 dərəcə istili var idi İtaliyada. Ona görə aha, də qələmləri çıxarda bilmədilər. Bəli. Sonra yanvar ayında da qarlar düşdüyünə görə, yollarda biraz problemlər olduğuna görə biraz gecikdi. Yağışlar, intensiv yağışlar oldu. Aha. Ona görə. Amma belə ümumilikdə bir 15-20 gün artıq gecikmə oldu. Siz çox də belə deyək ki, ilk işlərdən görən insanlarımızdansınız, babanlarımızdansınız. Tez-tez əkirsiniz Gizella 6-nı. Bəli, Gizella 6-nı. Aha, tez-tez əkirik. Tam minimal standartlarla, belə deyək ki, Gizella 6-da icazə verilir. Amma icazə verilən ən balaca məsafələr 4-ün 2-yədir. Aha. Yəni ən balacası icazə verilir. Yəni dünya üzərində bu praktika var. Yəni ki 4.5-ın 2.5-a dəkmək olar telsiz sistemdə. Amma ondan yaxın olmaz. Bu da məsələn hansı üsulda düşünürsünüz bunu? Bu sortlar bizə icazə verir ki biz KGB üsuluna istifadə edək. Mən sırf KGB üsulunda eləmək istəyirəm. Bəli. Aha, çox güzel. Sırf KGB. Yəni KGB-nin bir başqa bir budağı kimi yox. Məsəl üçün Goblet sistemi deyirlər var. O da var. O da KGB-nin bir müddətə kimi KGB gedir sonra Goblet kimi dəyişir forması. Amma mən sırf KGB sistemində bunu. Aha. Tərbiyə sistemi olmalı. Xeyirli olsun, çox gözəl. İşiniz avan da olsun. İnşallah hələ girişdə sizə dedim ki, inşallah burada meyvədə oturub çay içərik. İnşallah, hətta bu il biz o meyvələrdən də baxa bilərik. Birinci ilində meyvəsinin üstündə göstərəcəyik. Bəli, tumurcuqlar var, mən sizə göstərərəm o sortlarda. Tarda, bunlarda yoxdur. Aha. Amma o birisi sortlarda göstərəm sizə. Mütləq gələrik inşallah. Hətta tozlayıcının üstündə də var bu tumurcuqlar. Aha, tozlayıcı təxminən neçə oldu faiz olaraq belə deyək? Adətən götürülür 10% götürülür nisbətində. Mən biraz çox götürmüşəm tozlayıcını ki daha rahat olmaq üçün. Hardasa mən 30% götürmüşəm. Yəni 7 qələmdən bir. Bizim babalarımız elə başa düşür ki, tozlayıcı onu yığa bilməyəcək. O elə belə, əziz babalar, o tozlayıcını da yığırsınız, satırsınız, heç bir problem olmur. Sadəcə olar tozlayıcı atırsınız ki, daha məhsuldar olsun bağınız, yəni ona görədir. Amma bir söz deyim sizə, bizim tozlayıcının kalibri yerli Napolyonun kalibri boydadır. Yəni 28-30 arasıdır. Yəni aha, o tozlayıcı deyəndə ona ikinci sort baxmaq lazımdır. Hələ onu deyirəm, bəli, bəli. Sizə belə deyim, bu işi qurduz, gözəl, xeyirli olsun, avan da olsun. İnşallah ki, bundan sonra da nə əlimizdən gəlir, indi bizi kömək eləməyə çalışacaq ki, belə təsərrüfatlar ortaya çıxmalıdır ki, bunlardan nümunə alıb, o birisi bağbanlar da rahat bir şey görsünlər. Yəni, keyfiyyət belə deyək də, uğur əldə eləməliyik ki, başqa bağbanlar da bunu görür, girə bizdə. Ən çətin olan problem nə oldu bağı salma ərəfəsində sizə ki, bu iş məni çox yordu, həqiqətən. Açığı, əgər torpağa, təbiətə həvəs varsa, ən çətin hissəsi mənim üçün belə deyək də, maddi vəsaitlərdir, belə deyək. Yəni, birinci dəfə belə bir bağı qurmaq müəyyən dərəcədə maddi vəsait tələb eləyir. Amma qalan şeydə, əgər həvəs varsa torpağa, heç bir çətinlik yoxdur. Yəni, aidin məsələdir ki, hər bir iş, yəni asan iş yoxdur. Hər bir iş çətindir, amma çətinliyi mən görmədim açıqı. İşləriniz uğurlu olsun, avanda olsun. Sizə çox yormaq istəmirik, vaxtınızı almaq istəmirik. Bir şey qeyd eləmək istəyirəm, üzr istəyirəm, sözünü kəsirəm. Ən əsas şeylərdən biri odur ki, mən belə başa düşdüm bu işləri işləyə-işləyə analiz eləyə-eləyə. Əsas odur ki, düzgün sort seçəsiniz, bəli, ona uyğun birincisi analiz aparasınız. Sortu seçiləndən sonra düzgün tozlayıcı seçilməlidir. Yəni, onlar biraz vaxt aparan şeydir, yəni həm də ki, internet resurslar tələb eləyir.
Ama onları seçip kurtarandan sonra, yani tamam karar verilenden sonra çətinlik bir şey kalmır. Ya, çok güzel, çok güzel. Hamımızın işleri uğurlu olsun. Güzel bir təsərrüfatdır, güzel bir iş qurmuşsunuz. Həqiqətən hər bir şeydə standartdır. Necə deyim, o sizin səliqəniz həqiqətən bilinir. İçəri girəndə adi, belə deyim, yolkasından tutmuş hər şeyinə fikir vermişsiniz. Həqiqətən çalışırıq, bəli. İmkanımız daxilində çalışırıq hələ eləyik. İnşallah belə deyim, bir dəfə də olmur. Yəni ki, yavaş-yavaş etap-etap bütün xırdalıqları ilə çalışacaqsınız. Əlbəttə ki. Damlama sistemini o tərəfi çəkmişsiniz hocam. Bəli, o tərəfləri hələ xəttlər atılıb, indi o tərəflər şlanqlar da atılıb. İndi yavaş-yavaş bu günləri gəlir tamamlamalıdırlar. Motor qurulub içəridə. Aha. Gübrə çəni qurulub, filtrlər qurulub. İndi onlar bu günləri qoşub təhvil verirlər. Aha, çox sağ olun. Təşəkkürlər. Bizə nəsə bir sözünüz, bağbanlara nəsə bir sözünüz. Çox təşəkkür edirəm. Bu işə təzə girmək istəyən bağbanlar var. Onlara bir kəlmə söz nə demək istəyirsiniz? Yəni qorxmaq lazımdır. Həvəs varsa bu işə. Aha. Biraz baş işlətmək lazımdır. Biraz da həvəs olduqca heç bir problem yoxdur. Sağ olun, var olun. Çox sağ olun. Təşəkkürlər. Siz sağ olun. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun əziz bağbanlar. Gələn söhbətlərdə, gələn videolarda görüşənədək inşallah ki bu yayda biz bunun üzərində meyvə olanda da buraya gələcəyik. İnşallah qardaşla gözəl bir çəkiliş eləyəcək, meyvəsini də göstərəcək. Hər kəsin işlərində uğurlar. Mən qardaşa da sualı verdim ki, bu işə ilk girən qardaşlara nə demək istərsiniz? Həqiqətən çəkincələr var. Biraz çəkinirlər ki, deyirlər, insan var evini satıb bu işə girir ki, mən Bakıda evim var, onu satacağım. Risk gelir, bəli. Amma yəni araşdırandan sonra düzgün bir yerə torpağı alandan sonra hava şəraitini filan bunları nəzərə götürəndən sonra problem deyil. Hər kəsin işlərində uğurlar, risk payına qalanı da hər bir işdə risk var. Hər bir işdə risk var, bəli. Sağ olun, gələn söhbətlərdə, gələn videolarda görüşənədək təşəkkürlər.